Xatırlayırsınızsa 28 noyabrda Bakışehir yol polis işçiləri bizim redaksiyanın əməkdaşına və mənə şər böhtan atıb bölməyə apardılar. Mən niyə şər atıb saxlayırdınız? Kişi döyürsünüz? Kişi döyürsən, mən niyə şər atırdım? Mən niyə şər atırdım? Mən niyə şər atırdım? Mən sən kim oğlan döyürəm? Ay kişi, Azərbaycanlı döyürəm. Cavan oğlanam. Mən niyə şər atıb tutdurmaq istəyirəm? Məhkəmə sən şərini sübut elədi. Ay kişi, mən niyə şər atmaq istəyirəm? Bəli, kim atırdı? Kişi, açıqla. Zəhmət olmasa açıqla. Açıqla, kişi, ayıbdır. Sizə yaraşmır. Ay, nazirə yaraşmır. Ay kişi, səlahiyyətlərinizdən istifadə edib bu vətəndaşların hüquqlarını pozmuyor. Şərəfiniz olsun. Ayıbdır. Bu yaraşmır Azərbaycan vətəninə, vətəndaşına. Hüquqlarımızı niyə pozuruq? Niyə sən mənim hüququmu pozursan? İş məhkəməyə getdi və bizim xeyrimizə qərar verildi. Bizim vaxtımızı aldılar, işgüzar nüfuzumuza ləkə gətirdilər, iş prosesimizə qəsdən mani oldular. Məhkəmə onların qanunsuz hərəkətlərini ispat eləsə də, nədənsə Daxili İşlər Nazirliyi, Bakışehir Yol Polis İdarəsi həmən işçilər barəsində hansı cəzanı tətbiq elədilər, bu barədə açıqlama vermədilər. Necə olur ki, bir vətəndaş polisin işinə mani olanda onu cəzalandırır. Bakışehir Yol Polis İdarəsinin, Daxili İşlər Nazirliyinin mətbuat xidməti allı güllü açıqlamalar verir. Amma bu barədə nədənsə susurlar. Bəlkə biz səhv etmişik, belə olmalıymış elə. Buradan üzümü tuturam cənab Ramil Usubova. Nəyə görə polis nüfuzuna ləkə gətirən bu cür polislər aid olduğu qurumlar tərəfindən cəzalandırılmır? Bəlkə bu məsələ barəsində də prezident qərar verməlidir, siz addım atmalısınız. Deyin, biz də bilək.